Şəkidə 80 yaşlı qadın bədbəxt hadisə nəticəsində ağır yanıq xəsarətləri alıb. Oğuz rayonu Başdaşağı kənd sakini 1937-ci il təvəllüdlü xanım Soltan Əliyeva Şəki rayonu Kiçik Dəhnə kəndinin inzibati ərazisində fəaliyyət göstərən fermanın həyətindəki zibil yanan quyuya ehtiyatsızlıqdan yıxılaraq ağır yanıq xəsarətləri alıb. Şəki Mərkəzi rayon xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən xanım Soltan Əliyevaya bədəninin 2-3 dərəcəli termiki yanıq xəsarətləri diaqnozu qoyulub. Lakin həkimlərin səyinə baxmayaraq axşam saatlarında xanım aldığı yanıq xəsarətlərindən dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.